Hər vaxtınız xeyir. 6-cı sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Asus kitablarda səhifə 11-i. Mövzumuzun adı sadə və mürəkkəb ədədlərdir. Bölmə adı adi kəsirlərdir, ələm kəsirləri keçdiyi. Hələ ki, birinci başlayıblar sadə və mürəkkəb ədədlərdən. Mövzuya başlamışdan əvvəl, həmişə kimi videonun əvvəlində bir məlumatı verim. Deməli, əgər kim ki videoları rahat şəkildə, arzı şəkildə tapa bilmir, kanalın üstündə vursun, üzərində vurandan sonra bu formada, şəkil çıxacaq, daha doğrusu görüntü çıxacaq. Burada bax 1, 2, 3-cü yerdə oynatma listələri yazılıb. Yəni əgər türk dilində isə oynatma listələri yazılır, rus və ya ingilis dilində isə playlist yazılır, Azərbaycan dilində isə mahnı siyahısı yazılır. Onun üzərində vurursunuz, vurandan sonra bu formada siyahılar çıxır. Və sizə 6-cı sinif dəstəyə lazımdırsa, 6-cı sinif, bax burada üzərində basırsınız, 6-cı sinifin dəstəyə çıxır. Hal-hazırda dəstələr 7, 8, 4 dənə dəstədir, amma ki siz bu videonu nə vaxt izləyəcəksiniz bilmirəm, ola bilər ki siz izləyəndə artıq burada bütün dəstələr olsun. Yəni ki həmişə bu formada daxil olun, 6-cı sinifin dəstələrini axtarıb tapın sizə hansılar lazımdır. İndi mən bacardığım qədər sürətlə çəkəcəyəm ki bir neçə günə artıq gəlir, daha çox bir səhifəyə çataq ki siz axtardığınız dəstələri rahat şəkildə tapa biləsiniz. Və 5-ci sinif riyaziyyat dəstəsi üçün də həmçinin bu formada baxın yazılıb burada vurursunuz, 5-ci sinif dəstəsini rahat şəkildə tapırsınız. 5-ci sinifi biraz daha çox çəkmişik, 6-nı da götürüb çatdıracağıq ora. Və sizsən video dəstəri rahat şəkildə tabi izləyə bilərsiniz. Çətinlik çəkdiyiniz səhifələrin, bütün səhifələrin izahı olacaq. 5-ci sinifdə artıq var demək olar ki. 6-cı sinifdə bütün səhifələrin izahı olacaq. Və bütün səhifədəki mövzuların izahı olacaq. Əsas boş tapşırıqlar izahı demək, tapşırıqların ətraflı izahı olacaq. Və tapdığınız video dərslərdə də reaksiya verməyi unutmayın. Yəni ki, komment bildirin, səhifimiz varsa səhifimizi yazın, fikriniz varsa, təklifiniz, şikayətiniz varsa yaza bilərsiniz. Videonu like edə bilərsiniz, unlike edə bilərsiniz, bəyənmirsinizsə və əlbəttə ki, kanala abunə olub zəng işarəsini basmağı unutmayın. Başlayaq mövzumuza. Biraz vaxtınızı aldım, amma bunu da eləməliyəm də. Deməli, sadə və mürəkkəb ədədlər nədir? Birinci, özüm izah verəcəm həmişə kimi, sonra kitabdan da riyazi terminlərindən də oxuyacaq ki, mövzunu başa düşməkdən əlavə riyazi terminləri tam qavramalıyıq ki, sabah bizim üçün sual düşəndə sualı loru dildə yazmırlar. Mən loru dildə izahı verəm, amma riyazi terminlərlə də sonra onları edirik, birləşdirik, tam mənanı başa düşürük ki, həm belə özümüz başa düşmüş oluruq loru dildə, həm də riyazi terminlə qabağımıza çıxanda rahat şəkildə tapşırıqda bizdən nə istədiyini başa düşə bilirik. Birinci mən izahımı verim. Sadə və mürəkkəb ədədlər nədir? Biz 5-ci sinifdə natural ədədləri keçmişdik. Düz natural ədədlər nə idi? Əşyaları sayarkən istifadə etdiyimiz ədədlər idi. Məsələn, bu əşyalar da belə taxtalardır, çubuqlardır. Sayarkən istifadə etdiyimiz ədədlər necə sayırıq? 1, 2, 3, 4, 5, 6 bu formada sayırıq. Natural ədədlər demək bunlardır. Yəni, sonsuzluğa qədər gedir. Bunlar natural ədədlərdir. Biz deyə bilərsiniz ki, 0 natural ədəddir. Xeyr, 0 natural ədəd deyil. Çünki biz sayarkən belə saymırıq. 0, 1, 2, 3, 4 belə saymırıq. Göz, burada 5 dənə çubuq var. 0-dan saysam 4 sayaram. Deməli, 0 natural ədəd deyil. Deməli, ən kiçik natural ədəd 1-dir. Çünki 1-dən başlayır natural ədəd, gedir sonsuzluğa kimi. Neçəyə kimi gedir, onu bilmirik. Yəni ki, neçəyə kimi istəsən saya bilərsən. Milyard, trilyard. Yəni, sonsuza qədər davam edir. Natural ədədləri bilirdik və natural ədədlər də özləri, öz aralarında iki yerə bölünürlər. Sadə ədədlər və mürəkkəb ədədlər. İndi başlayırıq, sadə ədədlər nədir və mürəkkəb ədədlər nədir? Sadə ədədlər odur ki, əgər ədəd yalnız özünə və 1-ə bölünürsə, bu ədəd sadə ədəddir. Bax, bu sözdə fikir verin. Yalnız sadə ədədlər yalnız özünə və 1-ə bölünür. Qısa-qısa yazdım. Yalnız, təkcə, başqa böləni yoxdur. Yəni, nə demək istəyirik? Məsəl üçün, 2. 2 neçəyə bölünür? Yalnız 2-ni 1-ə bölmək olar, bir də 2 özünə. Düzdür mü? Başqa bir şey bölmək olur 2-ni 3-ə, 4-ə, 5-ə? Yox, bölünmür. Deməli, bu 2 nədir? Sadə ədəddir. Və ya 3. 3 neçəyə bölünür? Yalnız 1-ə, bir də ki 3-ü 3-ə bölmək olar özünə. Başqa ədədə bölünür, bölünmür. Deməli 3 sadə ədəddir. Keçək 4-ə. Mürəkkəbi də öyrənək birbaşa. 4 neçəyə bölünür? 1-ə. 4 edir cavab. Həmçinin özünə də bölünür. Bəs 4-ə indi sadə ədəd deyə bilərik, 1-ə və özünə bölünür də bu da sadə ədəddir. Xeyr. Çünki 4 həm də 2-yə bölünür. 4 bölü 2 2-yə edir. Düzdür? Deməli 4 1-ə də bölünür, özünə də bölünür, əlavə böləni də var. Bu, sadə ədəd deyil. Çünki sadə ədəddə deyiblər ki, yalnız özünə və 1-ə bölünməlidir. Ümumiyyətlə, natural ədədlərin hamısı özünə və 1-ə bölünür onsuz da. Hamısı. Bütün ədədləri özünə və 1-ə bölünmək olur. Götür milyon, milyon 1-ə də bölsən, özünə də bölsən. Milyon bölün milyon 1 eləyir, milyon 1-ə böləndə tezdən milyon alınır. Hamısı onsuz özünə və 1-ə bölünür. Amma sadə ədədlər yalnız özünə və 1-ə bölünür. Başqa böləni yoxdur. Götürək 5-i. 5 neçəyə bölünür? Yalnız 1-ə və özünə. Başqa bir şeyə bölünür 5, bölünmür. Deməli, 5 sadə ədəddir.
6. 6 da 1-ə bölünür, özünə bölünür. Amma 6 həm də 2-yə bölünür, 6 3-ə bölünür. Deməli, bu ədəd sadə ədəd deyil, mürəkkəb ədəddir. Və sonra biz burdan artıq sadə və mürəkkəb ədədlərin nə olduğunu tam anladıq yəqin ki. İndi misallar üzərində, məsələ üzərində daha mükəmməl şəkildə anlayacağıq. Elə mövzunu kitabında oxuyacağıq. Deməli, çox asan mövzudur. Sadə ədədlər yalnız özünə və 1-ə bölünür. Mürəkkəb ədədlər özünə və 1-ə bölünməkdən əlavə bir böləni varsa, bir yox, elə milyon böləni də olsa, bir böləni də olsa, deməli artıq bu mürəkkəb ədəddir. Özünə və 1-ə bölünməkdən əlavə böləni varsa, bir dənə, iki dənə, üç dənə, milyon dənə fərqi yoxdur. Amma şey yalnız özünə və 1-ə bölünməkdən əlavə böləni varsa, bir dənə və ya bir neçə dənə. Artıq bu ədəd mürəkkəb ədəd sayılır. Silək bunları, yəni bu şəkildə tezini açaq, başlayaq kitabdan da oxuyaq. Səhifə 11 idi bu, 11. Yəni kitabda necə məlumatlar verə bilərsə, indi məlumatlar kitabda riyazi terminlərlə verə bilər, bunları da tam öyrəşək. Araşdırma. Verilmiş 1 2 3 4 nəsə verib 25-ə kimi natural ədədlərini bölənlərinin sayına görə aşağıdakı növlərə ayırın. 1. Bölənlərinin sayı 2-dən az olan ədədlər və bölənlərinin sayı 2-dən az olan ədədlər. Bölənlərin sayının 2-dən az olan ədəd hansıdır? Mən bayaqlar bir dənə söz üzdüm. Bax, orada bir dənə xəta eləmişəm. Xəta yox, onu özüm saxlamışdım ki, axırda bu istisnanı görəsiniz. Mən bayaq nə dedim? Dedim ki, onsuz da bütün ədədlər 1-ə və özünə bölünür. Düzdür? Hər bir natural ədəd 1-ə və özünə bölünür. Düzdürmü? Və burdan bir şey yaranır ki, deməli bütün ədədlər, bütün ədədlərin bölənlərinin sayı 2-dir. 2 və ya 2-dən çoxdur, düz deyil? Ya ən azından 2-dir də, belə çıxır da. Ən azından 2-dir. Çünki hamısı 1-ə və özünə bölünür. Deməli 2-dən də böləni var. Amma bir dənə istisna var. Fikir ver. 1. Bu 1 var, ha, bu 1. 1. 1-ə bölünür və özünə bölünür. 1-in özü də 1-dir. 1 də 1-dir. Yəni ona görə təkcə 1-in bir dənə böləni var. 1 böləni. 1. Yəni ki, 2-dən azdır. Deməli, təkcə natural ədədlər arasında təkcə 1-in 1 böləni var. Qalan bütün natural ədədlərin ən azından 2 və 2-dən çox böləni var. Ən azından 2 və ya 2-dən çox böləni var. Ən azından 2 böləni olanlar nədir? Yəni, təkcə 2 böləni olanlar sadə ədədlərdir. Hansı ki, yalnız 1-ə və özünə bölünür. Onlar 2 böləni olan ədədlər sadə ədədlərdir. 2-dən çox böləni varsa, bunlar artıq mürəkkəb ədədlərdir. Deməli, və bunu da yaddan çıxarmayın ki, natural ədədlər 2 yerə bölünür, sadə və mürəkkəb ədədlər. Amma onu unutmayın ki, 1 nə sadə ədəd sayılır, nə sadə, nə də mürəkkəb ədəddir. Nə sadə ədəddir, nə də mürəkkəb ədəddir. Yəni ki, nə sadə ədədlərə aiddir, burada 2-2 olmalıdır, yazmadım, nə də mürəkkəb ədədlərə aiddir. Amma digər qalan natural ədədlər birdən başqa, hamısı nədir? Ya sadədir, ya mürəkkəbdir. İkisindən biridir 100%. Deməli, bölənlərin sayı da 2-dən az olan ədədlər bir dənə 1-dir və bu nə sadədir, nə də mürəkkəb ədəd deyil, heç birinə aid deyil. Sonra keçdik, bölənlərin sayı 2 olan ədədlər. Yəni, bölənlərin sayı yalnız 2 olsun, 2-dən çox olmasın. Baxırıq, bu 1-dən istifadə eləmişdik. Bax, 2 yazıram bunu. Bunlar arasında sadədlər həm də öyrəşək. Sadələr və mürəkkəblər seçdik də. Bölənlərin sayı 2 olan ədədlər sadə ədədlərdir. Yalnız özünə və 1-ə bölündükləri üçün. Baxın, 2-dir, 2 sadə ədəddir. Sonra 3. 3 sadə ədəddir. Çünki 3 yalnız özünə, mürəkkəbi nəsə yazdım? 3 yalnız özünə və 1-ə bölünür. Bunu da sadələrin siyahısına yazdım. Sonra silim ki, yadımdan çıxmasın. Gəldik 4-ə. 4 nədir? 4 mürəkkəb ədəddir. Çünki 4, bax mürəkkəbin içində yazdım. 4 çünki 1-ə bölünür, bölünür. Özünə bölünür, bölünür. 4 həm də 2-yə bölünür. Deməli, artıq bunun 2-dən çox böləni oldu. Bax, bölənlərin sayı 2 olan, bölənlərin sayı 2-dən çox olan ədədlər. Yəni, bax, bunlar əslində sadə ədədlərdir. Bu ikincilər, üçüncü də mürəkkəb ədədlərdir. Deməli, 4 də mürəkkəbləri yazdıq, silirəm. Buradan 5 nədir? Siz də fikirləşin mənə bir yerdə. 5 sadə ədəddir. Çünki yalnız 1-ə və özünə bölünür. 6 nədir? 6 mürəkkəb ədəddir. Çünki 6 özünə və 1-ə bölünməkdən əlavə 2-yə də, 3-ə də bölünür. Artıq bu 4 dənə böləni oldu. Getdik. 6-nı da silirəm. 7. 7 sadə ədəddir. Çünki yalnız 7-yə və özünə, yəni, və 1-ə bölünür. 8. 8 mürəkkəb ədəddir. Çünki 8 özünə və 1-ə bölünməkdən əlavə 2-yə, 4-ə də bölünür. Deməli, bu da getdi mürəkkəblərin içinə. 9, 9, 9 mürəkkəb ədəddir. Çünki 9 özünə və 1-ə bölünməkdən əlavə 3-ə də bölünür. Artıq bunu görürsünüz, əlavə böləni də oldu. İndi yavaş-yavaş bunları yatırsaqla qayda kimi ki, 2-dən başqa, 2-dən başqa bütün cüt natural ədədlər mürəkkəb ədədlərdir. Çünki onlar özünə və 1-ə bölünməkdən əlavə 2-yə də bölünürlər.
2 yox ha, 2 sadədir. Çünki 2 onsuz özünə bölünür, özünə və 1-ə. Bax sadə yazmışıq. Amma bundan sonra hansı cüt ədəd çıxdı? Yəni 2-dən başqa hansı nə cüt ədəd ki, yox natural ədəd, natural ədədlər? Onların hamısı mürəkkəb sayılacaq. Bax 10 nədir? Avtomatik şey mürəkkəbə getdi. Çünki ən azından 12-yə bölünür. 5-ə də bölünməyə də var, amma ki artıq onda hesab olmur. Artıq özünə 1-ə bölmədən əlavə böləni varsa, ən cüt olduğu üçün 2-yə də bölünürsə, deməli bu ədəd nədir? Mürəkkəb ədəddir. 11 sadə ədəddir. Çünki yalnız özünə və 1-ə bölünür. 12 cüt olduğu üçün heç fikirləşmədən mürəkkəb ədəddir. 13 sadə ədəddir. 14 mürəkkəb ədəddir. Demişdik ya, bütün cüt ədədlər mürəkkəbdir 2-dən başqa. 15 mürəkkəbdir. Öyrəşmədən yalnız tək ədədləri götürüb buraya yazıb deyim nə sadə ədəd olur. Yox, sadə ədədlər tək ədədlər deyil. Yalnız özünə və 1-ə bölünənlərdir. Bax 15 də mürəkkəb ədəddir. Sadədir. Niyə? Çünki 15 1-ə və özünə bölünməkdən əlavə 3-ə də bölünür, 5-ə də bölünür. Keçdik 16 cüt olduğu üçün birbaşa mürəkkəblərin içinə yaza bilərik. 17 sadə ədəddir, çünki yalnız 1-ə və özünə bölünür. 18 cüt olduğu üçün mürəkkəblərin içinə yaza bilərik. 19 sadə ədəddir, çünki yalnız özünə və 1-ə bölünür. 20 cüt olduğu üçün yazıram mürəkkəblərin arasına. 21 o da mürəkkəbdir, çünki özünə və 1-ə bölünməkdən əlavə 21 3-ə də bölünür, 7-yə də bölünür. 22 cüt olduğu üçün yazıram mürəkkəblərin arasına. 23 sadə ədəddir. Özünüzdə bilirsiniz ki, yalnız özünə və 1-ə bölünür. 24 cüt olduğu üçün yazıram mürəkkəblərin arasında. Çünki 24 özünə və 1-ə bölünməkdən əlavə 2-yə, 3-ə, 8-ə, 4-ə, 6-ya da bölünür. 12-yə də bölünür hələ. 25 isə 25 də mürəkkəb ədəddir. Çünki 25 özünə və 1-ə bölünməkdən əlavə 5-ə də bölünür. Bax sadəyə mürəkkəbi ayırdıq. Həmçinin də bax bu, yəni bölünənlərin sayı 2 olan ədədlər bax bunlardır. Bölünənlərin sayı 2-dən çox olan ədədlər mürəkkəb ədədlərdir. Keçdik. Bunları silim. Keçdik bura. Nəsə həlli yazıblar. Orada görə nəyin həlli yazıblar? Bölünənlərin sayı 2-dən az olan ədədlər 1-dir. Bölünənlərin sayı 2 olan ədədlər 2, 3, 5, 7, 11, 13, 17, 19, 23-dir. Bayaq biz yazmışdıq, silmişəm artıq. Sonra bölünənlərin sayı 2-dən çox olan ədədlər də var. Bunları yazıblar. Məsələn, 25-in bölünənləri 1, 5 və 25 yazıblar nümunə kimi. Sonra yazıblar. Bölünənlərin sayı 2 olan, yəni yalnız özünə və vahidə, yəni ki, vahid 1 deməkdir. Özünə və vahidə bölünən natural ədədlərə sadə ədədlər deyilir. Nümunə kimi də yazıblar. Bölünənlərin sayı 2-dən çox olan ədədə mürəkkəb ədəd deyilir. Onları nümunə kimi yazıblar. Bunları artıq biz bilirik. Bir ədədi nə sadə, nə də mürəkkəb ədəddir. 2-dən başqa bütün cüt natural ədədlər mürəkkəb ədədlərdir. Bax, biz burada nə öyrəndik? Sadə ədədin olduğunu bildik, bildik. Mürəkkəb ədədin olduğunu bildik, bildik. Və bir haqqında əlavə məlumat verilir ki, bir nə sadə, nə mürəkkəb, bunu ömürlük yadda saxlayır. Bunu da bildik, bildik. Bir də məlumat verilir, bayaqlarda mən vermişdim ki, 2-dən başqa bütün cüt ədədlər, natural ədədlər, yəni mürəkkəb sayılır. 2-dən başqa. Yəni məsələn 28 ilə promo düşünmədən cüt ədəddirsə, ona biz mürəkkəb deyə bilərik. Çünki 28 ən azından 1-ə özünə bölünməkdən əlavə 2-yə bölünür. Artıq bu mürəkkəbdir. Yaxşı, başqa bölünəni axtarmağa məcbur deyilsiniz. Yəni ki, artıq 3-cü böləni tapmısınızsa 4-5-ciyə məcbur deyilsiniz. 3-cü tapmısınız, artıq bu nədir? Mürəkkəb. Çünki 2-dən çox böləni var. Yəni özünə və 1-ə bölünməkdən əlavə böləni var. Çox danışdım, keçək artıq tapşırıqlara. Verilmiş ədədlərdən sadə olanları seçin. Seçək. 5 və 1-ci də sadələri seçib yazacağam ancaq bu 5 sadədir. 7, bəli, sadədir, çünki yalnız özünə və 1-ə bölünür. 9, yox, 9 mürəkkəbdir, çünki 3-ə də bölünür, özünə və 1-ə bölünməkdən əlavə. 10 mürəkkəbdir, çünki cütdür, 2-yə bölünür, ən azından özünə və 1-ə bölünməkdən əlavə. 11 sadədir yazdım bura, 13 sadədir yazdıq bura. 15 mürəkkəbdir, çünki özünə və 1-ə bölünməkdən əlavə 3-ə və 5-ə də bölünür. 16 mürəkkəbdir, cüt görən kimi onsa mürəkkəb olduğunu yazırıq. 19 sadədir bura yazdım. 21 mürəkkəbdir, çünki özünə və 1-ə bölünməkdən əlavə 3-ə və 7-yə də bölünür. 25 mürəkkəbdir, çünki özünə və 1-ə bölünməkdən əlavə 5-ə bölünür. 29 amma sadədir, çünki 29 yalnız özünə və 1-ə bölünür. 37 də sadədir. Vurma cədvəlinin artıq bunu təyin edə bilirsiniz. Vurma cədvəlinin əzbər bilirsinizsə, bilirsiniz ki, neçədənsə neçəyə vuranda 37 eləmir. Yalnız 1-i 37-yə vuranda 37-dir. Yəni ki, 37 yalnız 1-ə və 37-yə bölünür. Başqa bir şeyə bölünmür. Keçdik 40 cüt olduğu üçün mürəkkəbdir. 41 sadədir, çünki vurma cədvəlində mən elə bir şey bilməm ki, neçəsə neçəsə vuranda 41 eləsin. 43 də sadədir, çünki yenə də vurma cədvəlindən elə bir şey bilmirik. 45 mürəkkəbdir, çünki 45 özünə və 1-ə bölünməkdən əlavə 3-ə, 5-ə, 9-a, 15-ə də bölünür. 50 də mürəkkəb cüt olduğunu görən kimi mürəkkəb olduğunu yazacağam. Bəsən bunlar arasında sadələri seçdik, yazdıq bura. Bu oldu bizim birinci tapşırığımızın həlli. Başa düşürük də yəqin ki. Çətin bir şey yoxdur ki burada. Keçdik ikinciyə.
Verilmiş ədədlərdən bu dəfə mürəkkəb olanları seçindir. Seçək. 13 sadədir. Artıq bunu bilirik. 15 mürəkkəbdir. Yazdım bura. Vergül. 18 mürəkkəbdir. Çünki cüt ədədi olduğunu görəm. Biz demişdik ya, ikidən başqa bütün cüt natural ədədlər mürəkkəbdir. 43 sadədir. Mənə lazım deyil. 169 mürəkkəbdir. Haradan bilirəm? Bax, mən 5-ci sinif video dərsində keçəndə demişdim ki, 11-dən, yəni ki, 10-a kimi olsa ədədlərin kvadratını bilirik. Çünki vurma cədvəli də bu. 2x2, 3x3, 4x4, 5x5 kvadratlar bunlar idi. Yəni, 6-ın kvadratı 6x6-dır. Mən sizə demişdim ki, 11-dən 20-yə kimi də kvadratları əzbərləsə sizin üçün əla olar. Yəni, 11-in kvadratı 121, 12-in kvadratı 144, 13-ün kvadratı bax, 169. Biz onu biliriksə, artıq bilir ki, 13 vur 13, 169 edir. Deməli, 169 1-ə və özündən bölünməkdən əlavə 13-ə də bölünür. Yəni, ona görə 169 mürəkkəb ədəd sayılır. Keçdi 217-yə. 217... Bax, bunu işi düşünmək. 217 sadədir, mürəkkəbdir. 217 sadə ədəddir məncə. Xeyr. 217 sadə ədəddir. Bax, baxanda artıq gördüm ki, 217 7-yə tam bölünən ədəddir. Deməli, bu da mürəkkəb ədəddir. Mürəkkəb ədədlərin içində yazdım. 217 mürəkkəb. Mən demişdim, mürəkkəblər seçin axı. Sübut eləyək, bir kənarda gedin, 217-ni 7-yə bölün. 5 ifadə baxanda görürsünüz ki, 21 7-yə bölünəcək 3, 3 vur 7, 21. Bu 7-nin aşağı sadəcə 7, 7-yə bölünəcək, cavab olacaq 1. Yəni, cavab neçə olacaq? 31. Yəni, 217 özünə və 1-ə bölünməkdən əlavə 7-yə də bölünür, həmçinin tərsinə, yəni ki, əksinə 31-ə də bölünmək olar. 217-dən 31-ə bölünəndə 7 alınır, 7-yə bölünəndə 31 alınır. Deməli, 217 mürəkkəb ədəddir. Onu da yazdım mürəkkəblərin arasına. Keçdik. 231-ə. 231 isə 231 sadə ədəddir. 231. Yox, sadə deyil. Bir dənə düşünək, 231 neçəyə bölünə bilər? Ümumiyyətlə, kitabın arxasında olmalıdır sadə ədədlərin cədvəli. Orada baxıb tapa bilərsiniz, amma özünüz tapmağa çalışın. Yəni, əslində orada baxa bilərsiniz, tez-tez öyrənirsiniz deyə. Amma özünüz düşünün ki, 231 neçəyə isə bölünə bilər. Belə cüt deyil. Biz ona necə baxıram? Bax, cüt deyil. 3-ə tam bölünür də. Cüt olmadığı üçün 2-yə bölünmür, amma bu ədəd 3-ə tam bölünür. Haradan bildim? Çünki ədədin rəqəmləri cəmi, bax, 2, 3, 1, 2, 3, 5, 5, 5, 1, 6. Ədədin rəqəmləri cəmi 3-ə tam bölünür, bu ədəd deməli 3-ə tam bölünür. Ən azından 3-ə bölündüyünü bu ədədini tapdıq. Yəni ki, bu ədəd özünə və 1-ə bölünməkdən əlavə 3-ə də tam bölünür. Deməli, bu ədəd mürəkkəb ədəddir. Bunu da bura yazdıq, 231. Gəldik 412-yə, 412 100% cüt ədəddir. Haradan bildik? Bunu düşünmədən, çünki cüt ədəddir. Cüt ədəddirsə, bu ədəd deməli özünə və 1-ə bölünməkdən əlavə 2-yə də tam bölünür. Deməli, bu ədəd mürəkkəb ədəddir. Aydın oldu. Bax, burada hansılar sadə oldu yalnız. 13-lə 43. 15 mürəkkəb, 18 mürəkkəb, 169, 13-ün kvadratı 217, 7-yə bölünür dedik. 231, 3-ə bölünür, 3-ə bölünmə əlamətindən baxdı. 412-də 2-yə bölünür cüt ədəd olduğu üçün. Siləyib bunu keçək 3-cü tapşırığa. Üçüncü tapşırıq. Nə deyir üçdə? Belə bir ədədlər verib, ədədlərin nə üçün mürəkkəb olduğunu müəyyən edin. Nə üçün mürəkkəbdir? 2968 nə üçün mürəkkəbdir? Mən qısa-qısa yazıram, siz uzun-uzun yaza bilərsiniz. Yazırsınız ki, cüt ədəd olduğu üçün. Mən qısa yazdım da cüt. Cüt ədəd olduğu üçün, deməli, bu yalnız özünə və 1-ə bölünməkdən əlavə 2-yə də bölünür. Artıq bu mürəkkəbdir. 3600. 3600 üçün də eyni qaydanı deyə bilərəm. Cüt ədəd olduğu üçün, çünki biz demişdik, 2-dən başqa bütün cüt ədədlər mürəkkəb ədədlərdir, natural ədədlərdən söhbət gedir. Bu da cüt olduğu üçün. Həmçinin bu da cüt olduğu üçün. 8, 8, 8 nədirsə yazacaq. Xətt cüt. Cüt olduğu üçün. Bunu necə təyin edə bilərik? Ən azından 13, 13. Bax, rəqəmləri cəmi toplasam 6-7, 13, 6, 19, 7, 26, 6, 32, 7, 39. 39 3-ə tam bölündüyü üçün bu ədəd 3-ə də tam bölünür. Bir bucür buna ona görə mürəkkəb deyə bilərəm. Ondan əlavə 3-ə bölünmə əlamətinə də baxmasam, rahat şəkildə görürəm ki, bu ədədə 67-yə bölünmək olar. Çünki hər tərəfi 67-lərdir. 67-yə tam bölünər. Bu formada baxa bilərsiniz. Yəni, çox ədədə bölünə bilər. Ha? Yəni, ilk baxışdan təyin etdiklərimizi deyirəm. Keçdik 4-cüyə. A, 4-ün A-sı. 7 və 42 arasında yerləşən sadə ədədləri yazın. Bax, 7 və 42 arasında yerləşən sadə ədədləri yazın. 7 ilə 42-nin arasında 7 ilə 42-nin özünü götürmürük. Deməli, 8-dən başlayıq. 8 sadədir. Yox, yazmıram. Sadələri deyiblər də yazın. 9 sadədir. Xeyr. 10 sadədir. Xeyr. Çünki 12-yə tam bölünür. Yəni ki, özünə və 1-ə bölünməkdən əlavə 2-yə və 5-ə də bölünür. Keçdik 11-ə. 11 sadədir. Ki, o hamısını belə yazın ki, siz rahat görsünüz. Belə şifayət yəni beyniniz tam... Siz belə yazmaya bilərsiniz. Mən hamısını bura yazacağım ki, siz görsünüz. Bax, 8, 9,
10, 11, 12, 13, 14. Yenə üst dəftərə bunun hamısını yazmayayım. Mən bunun hamısını yazayım ki, sizə rahat göstərə bilim deyə. 16, 17, 18, 19, 20, 21, 22, 23, 42 kimi yazmalıyıq. 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, nəfəsimiz kəsildi. 40, 41. 42-ni üçə yazmıram. Çünki 7 ilə 42-nin arası deyiblər. Yəni 7-ni yazmadım, bir də ki 42-ni yazmadım. Aralarında yerləşən də bunlardır. İndi bunlardan sadələri seçin deyib bizə. Bax 8 mürəkkəbdir. Çünki 2-yə və 4-ə bölünür. Bax belə görəndə daha rahatdır. Mən şifahi deyəndə seçəndə olar. 9 mürəkkəbdir. Çünki yalnız özünə və 1-ə bölünməkdən əlavə 3-ə də bölünür. Getdi. 10 mürəkkəbdir. Çünki cüt ədəddir. Cütdən silək hamısını. Bax 12-ni də sildim indidən. 14-ü sildim. 16. Bunlar çünki mürəkkəbdir. 18, 20, 22, 24, 26, 28. Bunlar mürəkkəbdir. 30, 32, 34, 36, 38, 40. Bunlar getdi. İndi təklərə baxaq. Hansı sadədir çevrəyə alacağım ki, rahat görüm. 11 sadədir. Bəlkə göy usqayla, qələmlə alaq ki, tez görə bilək. Baxın, 11 sadədir. 13 sadə ədəddir. 15 nədir? 15 mürəkkəb ədəddir. Üstündən xətt çəkirəm. Çünki 15 özünə bir-birə bölünməkdən əlavə 3-ə və 5-ə də bölünür. 17 sadədir. 19 sadədir. 21 mürəkkəbdir. Çünki özünə bir-birə bölünməkdən əlavə 3-ə və 7-yə də bölünür. Keçdik 23 sadədir. 25 mürəkkəbdir. Çünki özünə bir-birə bölünməkdən əlavə 5-ə bölünür. 27 mürəkkəbdir. Çünki 27 3-ə və 9-a da bölünür. Keçdik 29 sadədir. 31 sadədir. 33 mürəkkəbdir. Çünki 3-ə və 11-ə də bölünür. 35 mürəkkəbdir. Çünki 5-ə və 7-yə də bölünür. Özünə və bir-birə bölünməkdən əlavə. 37 mürəkkəbdir. 39 37 sadə daha doğrusu. Sadə işarə eləmişəm mürəkkəbdirimizi istəyirəm. 37 sadədir. 39 mürəkkəbdir. Çünki özünə və 1-ə bölünməkdən əlavə 3-ə və 13-ə də bölünür. 41 sadədir. Yalnız özünə və 1-ə bölünür. Deməli hansılar oldu? Bir kənarda yazılsın belə 11 sadələr. 13 17 19 23 29 31 37 41. Vəssalam. Sualımızın cavabı hazır. Bax, sualın cavabı aşağıda göynə yazdıqlarımdır. O uzun-uzadı yazdıqlarımı da sadəcə olaraq siz gözlə rahat görəsiz deyə ora yazdım. Bir də şəkil tez baxaq. 11-ci şəkil, 11-ci səhifənin şəkli. Neçəni həll edirdik biz? 4-ün A-sını həll edirdik. Keçdik 4-ün B-sinə. 4-ün B-si. Videoda saxlamadım, yəni sildim onu, çünki videodur. Geriyə verib tezdən baxa bilərsiniz bayaq ki. Ona görə sildirəm ki, monitorda yeri qalsın, rahat görə biləsiniz. 4-ün 5-i 10 və 53 arasında yerləşən sadə ədədləri yazın. 10 və 53, göy, bayaq ki, silməzdik. Eybi yox, 10 və 53 arasında başlayıram 11-dən. 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51. Neçə kimi deyiblər? B-də. 10 və 53-ə. 52-ni də yazmalıyam. 52. Deməli, 10 və 53-ün arasında 11-dən 52-yə kimi gəldim. 10-dan 53-ü yazmadım. İndi qələmimizi göy eləyəyim. Başlayaq. Bu dəfə nəyi seçin deyib? Yenə də sadə ədədləri seçin deyib. Sadələri. Onda cütləri silim sırası. Çünki cütlər mürəkkəbdir. Artıq bunu bilirik. 12, 14, 16, 18, 20, 22, 24, 26, 28, 30,
32, 34, 36, 38, 40, 42, 44, 46, 48, 50, 52. Bunlar mürəkkəbdir, getdi. Sadə 11 sadədir, 13 sadədir, 15 mürəkkəbdir, çünki 3-ə və 5-ə bölünür, 17 sadədir, 19 sadədir, 21 mürəkkəbdir, çünki 3-ə və 7-yə bölünür, 23 sadədir, 25 mürəkkəbdir, çünki 5-ə də bölünür, 27 mürəkkəbdir, çünki 3-ə və 9-da da bölünür, 29 sadədir, 31 sadədir, 33 mürəkkəbdir, çünki 3-ə və 11-ə bölünür, 35 mürəkkəbdir, çünki 5-ə və 7-yə bölünür, 37 sadədir, 39 mürəkkəbdir, çünki 3-ə və 13-ə də bölünür, özünə və 1-ə bölünmədən əlavə 41 sadədir, çünki yalnız özünə və 1-ə bölünür, 43 sadədir, çünki yalnız 1-ə və özünə bölünür, 45 mürəkkəbdir, çünki 3-ə, 5-ə, 9-a, 15-ə də bölünür, 47 sadədir, baxaq, 49 mürəkkəbdir, çünki 7-yə də bölünür, 51 mürəkkəbdir, çünki 3-ə bölünür. Bax, 5 üstəgə 1, 6 eləyir. 3-ə bölünmə əlamətini görəm ki, 51 3-ə tam bölünür. Deməli, bu mürəkkəb ədəddir. Mən sürətli gedirəm. Səhv eləməyirəm. Yəni ki, səhv eləsəm də siz səhvimi tutarsınız. Çünki sadə mürəkkəb olduğunu siz artıq məndən də yaxşı başa düşmüşsünüz. Versəm, sonra götürürüz aşağıda bunları köçürürüz ardıcıl. 11, 13, 17, 19, 23, 29, 31, 37, 41, 43, 47. So, başqa yoxdur. 48, 49, 50, 51, 52. Bunlar hamısı mürəkkəbdir artıq. Və sam, sadələrimizi seçdik. 4-cü tapşırıqla təmiz qutardıq. Keçək 5-ci tapşırıqa. 5-ci tapşırıq. Ədədi özünə vurduqdan sonra hasilə 18 əlavə edib 67 aldılar. Bu ədədin sadə və ya mürəkkəb ədəd olduğunu müəyyən edin. Müəyyən edək də, ədədi özünə vurduqdan sonra, bax, ədədin bilməm neçədir də, x-dir. Ədədi özünə vurduqdan sonra, yəni ki, özünə vurdular, sonra hasilə 18 əlavə edib, yəni üstündə 18 əlavə edib, 67 aldılar. Düzdür mü? Düzdür. Deməli, bu ədədi birinci tapaq biz, deməli, x vur x nəyə bərabərdir? Bax, bu nədir? Toplanan cəm. Toplanı tapmaq üçün cəmdən digər toplanı çıxmaq. Yəni ki, 67-dən 18-i çıxırıq. 67-dən də 18-i çıxandı 49. Deməli, x-i x-ə vuranda 49 əməlidir. Hansı ədəd özünü özünə vuranda 49 edir? 7-ni 7-yə vuranda cavab 49 edir. Deməli, mənim x-im nəyə bərabərdir? Mənim x-im 7-yə bərabərdir. Və indi məndən nə soruşurdu? Deyir ki, bu ədədin sadə və ya mürəkkəb olduğunu müəyyən edin. 7 sadədir, mürəkkəb sadə. Müəyyən edirik. Deməli, bu ədəd sadə ədəddir. Vəssalam. Keçdik 6-ya. Sadə ədədlər cədvəlindən səhifə 198. Aha, demişdimsə belə bir cədvəl var arxada. İstifadə etməklə aşağıdakı ədədlər içərisindən sadə və mürəkkəb ədədlər çoxluğunu ayırın. Vəssalam, gəlin birinci özümüz gözlə ayıraq sadə və mürəkkəbləri. Sonra nə edərik? Yazın bura sadə və mürəkkəblər. Cədvələ də baxaraq, amma özümüz ayıra bilsək daha yaxşı olar. 101. 101, bax, bölünmə əlamətlərini 5-ci sinifdən keçmişdik də. 2-ə bölünmə əlaməti, 3-ə bölünmə əlaməti, kim baxmayıbsa baxsın. 4-ə bölünmə əlaməti, 5-ə, 6-ya, 8-ə, 9-a, 10-a, 12-yə və s. bölünmə əlamətləri keçmişdik. Həmin bölünmə. Baxıram, ilk baxanda baxıram ki, mən burada bölünmə əlamətlərini heç birini tətbiq edə bilmirəm. Çünki 2-yə bölünən ədəd cüt olmalıdır, 3-ə bölünən ədədin rəqəmləri cəmi 3-ə bölünməlidir, 4-ə bölünən də cüt olmalıdır və s. 5-ə bölünən sonu 5 ilə 0 ilə bitməlidir ya 5 ilə ya 0 ilə. Bu formada baxıram, görürəm ki, heç birini burada ödəmir. Deməli, mən buna ilk ağlıma gələn sadə ədəd demək istəyirəm. Ürəyimdən o keçir. Ona görə dəqiq əmin deyirəm, 3 saat fikirləşməyi də istəmirəm. Mən onu keçin cədvələ baxın. Görək, 101 həmin o cədvəldə var, var. Deməli, 101 sadə ədəddir. Yazdıq bura. 101. Mən də kitabı açdım, qoydum qabağıma həmin səhifəni. Deməli, 101-i yazdım. Keçdim 123-ə. 123 mürəkkəbdir. Heç cədvələ baxmadan bilirəm. Niyə? Çünki bax 1 üstə gəl 2, 3 üstə gəl 3, 6. Ədədin rəqəmləri cəmi 3-ə tam bölünsə, deməli həmin ədəd 3-ə tam bölünür. Deməli 123 mürəkkəblərin içində olmalıdır. Yazdım bura. Birdən bunları biraz aralı yazım ki, birdən yerləşməz. Bir dəqiqə. Sadə burada 101 tapmışdıq. Mürəkkəbi də biraz aşağıda yazıram ki, başa düşdünüz nə deyirəm? Yəni birdən belə siyahı uzun gələr də, qatışmasın bir-birinə.
Neyse keçdik 107-yə. 107 baxıram 2-yə bölünmür, 3-ə bölünmür. 2-yə bölünmür çünki cüt deyil. 3-ə bölünmür çünki rəqəmlərin cəmi 8 elə 800-ə tam bölünmür. 5-ə bölünmür çünki ədədin sonu 5 ilə 0 ilə bitməyib. Deyirəm bu nəsə sadə ola bilər. Çünki yalnız özünə birə bölünən oxşayır. Gəlirəm cədvələ baxım görəm bəli cədvəldə 107 var. Götürürəm onu yazıram 107. Yəni ki bütün hər şey üçün cədvələ baxmayın. Özünüz də beyninizi işlətməyə çalışın. Keçdik 111-ə. 111 mürəkkəbdir. Heç cədvələ baxmadan yazıram bura. Haradan bildim? Çünki 111-in rəqəmləri cəmi 1 üstəgə 1 üstəgə 1 3 eləyir. Deməli 3 3-ə bölündüyü üçün 111 də 3-ə tam bölünür. 113 sadəyə oxşayır. Niyə? Çünki 2-yə bölünmür. 2-yə bölünmə əlamətidir. Çünki son cüt ədəd deyil. 3-ə bölünmür. Çünki rəqəmlərin cəmidir. Sadə ayrı deyirəm 5-ə bölünmür. Birbaşa deyirəm. Çünki sonu 5 və 0 ilə bitmir. 113 harda sadə ola bilər. Vacib deyil, bu sadə olsun. Ha? Sadə ola bilər ehtimal var. Cədvələ baxıram, görəm, bəli, 113 sadədir. Cədvəli də verilib. 235 görən kimi bunu mürəkkəbə yazıram. Heç fikirləşmədən. Niyə? Çünki sonu 5 ilə qıtar, sonu 5 ilə qıtaran ədədlər 5-ə tam bölünür. Deməli mürəkkəbdir bu. Özünə birə bölünmədən əlavə 5-ə bölünür. Keçdik 239-a. 239 2-yə bölünmür, cüt deyil. 3-ə bölünmür çünki rəqəmlərinin cəmi 5, 14 eləyir. 5-ə bölünmür çünki sonu 5 və 0 ilə bitmir. Bölünmə əlamətlərini bilirəm, ona görə. Amma bunu mütləq öyrənin. Çətin bir şeydir. Mən də təkrarlayıram, artıq başa düşə bilərsiniz nədən söhbət gedir. 239-u mən sadə ədədlər sırasında görürəm. Gəlirəm cədvələ baxıram, görəm, hə, doğrudan da sadə ədədlərin içində 239 var. Onu da yazdım bura. 241. 241. 241 də sadə ədəddir. Da uzatmıram da, yazaq. 253 7 10 253 də sadə ədəd oxşayır. Cədvələ baxaq. 253 yox. Cədvəldə 253 yoxdur. 253 mürəkkəbdir. Yazırıq 253 mürəkkəblərə. Amma elə belə də yazmıyor da. Biz bizdən soruşur ki, niyə bu mürəkkəb? Gəl fikirləşək 253 neçəyə bölünür ki, bizim ağlımıza gəlmir. 253 neçəyə bölünə bilər? 7-yə bölünə bilər? Yox. 11-ə 11-ə bölünür. Bəli. 253 11-ə bölünür. Bax bir dən kənarda 11-ə bölsüz görəcəksiniz. 253-ü 11-ə böləndə cavab alınacaq 21. Yox. 25-in içində bir də beyində fikirləşim. 11 2 dənə 23. 23-ü 11-ə vuranda 253 edəcək. 253 11-ə bölünür. Həmçində 253 23-ə tam bölünür. Ona görə mürəkkəbətlərin siyahısındadır. Keçdik 359-a. 359 2-yə bölünmür, 3-ə bölünmür, 5-ə bölünmür. Cədvələ baxıram, görüm 359 var sadə ədədlər siyahısında. Nəsə idi bu? 359. 359 var. Deməli bunu sadələrin içinə yaza bilərəm. 359. Keçdik. Nə qədər ədəd var? 377. 377 2-yə bölünmür. Çünki cüt deyil, 3-ə bölünmür, çünki rəqəmlərin cəmi 3 etmir. Yəni ki 3-ə bölünmür rəqəmlərin cəmi. 5-ə bölünmür çünki sonu 5 və 0 ilə bitmir. Baxıram onda cədvələ. 377. Hani? 377 cədvəldə yoxdur. Deməli, 377 mürəkkəbə aiddir. Yazdı mürəkkəbə yazmağına. Amma fikirləşir ki, bu özünü birə bölməyəndə son başqa nəyəcəyə bölünə bilər ki? Beynində bir dənə fikirləşim 7-yə görə bölünür. 37-nin içində 7, 5 dənə yox, bölünmür. 17-yə bölünür. 17-yə də bölünmür. 13-ə 5. 26... 117-nin içində 13. Bəli, 377 13-ə bölünür. Baxın, bir kənarda bölünüm, sonra silərəm bunu. 377 13-ə tam bölünür. Bax, 37-nin içində 13 2 dənə. 2 vur 13 26 eləyir, çıxırıq 11 qalır. 117-nin də içində 13 9 dənə. 9-u 13-ə vuranda 90 o da 27 117 edir. Tam bölünür. Deməli 377 özünə birə bölünmədən əlavə 13-ə və 29-a da tam bölünür. Silin bunu indi. Yəni sübut elədik ki, mürəkkəbdir. Boş bu cədvəldən yazıb tez-tez gedə bilərdik, amma ki mən istəyirəm ki siz bu mövzunu, bu səhifəni bitirəndə tam sadə mürəkkəb ədədləri haqqında tam məlumatınız olsun. Qəlizlərini də asanlar da rahat şəkildə təyin edə bilərsiniz. Beyniniz açılışsın biraz. Keçdik 643-ə. 643. Bu da 2-yə, 3-ə, 5-ə bölünmür baxan kimi. Onu da keçirəm cədvələ. 643 cədvəldə görüm harda var? Varmı ümumiyyətlə? 600 bəli var. Deməli 643 sadədir, çünki sadə ədədlər siyahısında var. Yazdım. 647. Görək 643-dən sonra 647 gəlib. Bəli, o da sadə ədəddir. Onu da yazdıq bura 647. 663. 663 mürəkkəbdir. Niyə cədvəli axtarım? 663. Hardan bildim? Çünki
6, 6, 12 üstündə üçgəndə 15. Rəqəmlərə cəmi 15 elədi. 3-ə bölünür. Deməli, bu da 3-ə tam bölünür. Keçdik 773-ə. 773 sadədir. Cədvəldə gördük. 773. Keçdik 785-ə. Mürəkkəbdir. Baxan kimi görürük. Çünki sonu 5 rəqəmlə qurtardığı üçün sonu 5 ilə qurtaran ədədlər 5-ə tam bölünür. 821. Bu sadə ola bilər. Baxaq 821 var. 827-ni gördüm. Bəli, 821 də var. Onu hara yazırıq? Sadələrin içində. 821. 827, bəli, o da sadədir. Çünki 821 üçün sadə deyirəm, mürəkkəbə yazıram, üzr istəyirəm. Çünki 821-ə baxanda 827-nin də onun yanında bayaq görmüşdüm. Hanı bir dənə tezdən baxın, bəli. Hətta 829 da var. Sonra 949, buradayıq. 949. Görək, varmı sadələr cədvəldə? 941, 47 yox, yoxdur. Deməli, sadədə yoxdursa avtomatik mürəkkəbə yazırıq yazmağına. Amma kimsə soruşur ki, 949 neçəyə bölünür ki, mürəkkəbdir özünə birə bölməkdən əlavə. Gəlin, onu da beynimizdə fikirləşək. 7-yə bölünsə, bir də mən kifayət fikirləşeyim, 24, 24-ün içində 7, 3, yox, bölünmür. 13-ə bölünsə, 91, bəli, 13-ə bölünür. Bax, göstərəm. 949-u bölürəm 13-ə. 94-ün içində 13, 7 dənə, 7 vur 13 edir 91, 94-ü 91 çıxır 3 qalır. Bu 9-da aşağı sayıq, 39-ün içində 13, 3 dənə, 3 vur 13, 30. 9. Deməli 949 ədədi özünə və birə bölünmədən əlavə 13-ə tam bölünür. Həmçinin 949 73-ə də tam bölünür. Deməli 949 ona görə mürəkkəbdir. Cədvəldən birbaşa bilirdik mürəkkəbdir, amma ki tam ürəyimiz rahat olsun deyə bu formada həll edə bilərik. Harda qalmışıq? 949 953. 953 baxaq cədvəldə var. Var. Deməli 953 sadədir. Yazdım sadələrin arasına. Hardayıq? 1033. 1033. 1033 cədvəldə var. Deməli 1033 də sadədir. 1033 də mənə bir yerdə baxın ha cədvələ. 1039. 1039 cədvəldə var. Onu da yazdıq bura. Çaşıram nə mən. Mürəkkəbə yazıram çaşıb. Sadəyə 1039 yazdım sadələrin arasına. Bax bunu keçdim. 1051-ə. 1051 də cədvəldə var. Onu da yazdım sadələrin arasına. 1071. 1071-i cədvəldə görmürəm. Deməli 1071 mürəkkəbdir. Bəs bu neçəyə bölünə bilər? Gəlin onu fikirləşək. 7-yə bölünə bilər. 7, 3, 37-nin içində 7, 5. Bəli, hər desən 7-yə bölünür. 1071-i 7-yə bölə. Bax, onun içində 7 bir dənə. 1 vur 7, 7. Çıxıram 3 qalır. 37-nin içində 7, 5 dənə. 5 vur 7, 35. 2 qalır. Bir də salam aşağı 21. 21 içində 7, 3 dənə. 3 vur 7, 21. Bəs salam. Deməli, bu ədəd 7-yə tam bölünür. 7-yə bölünmədən bu ədəd 3-ə də tam bölünür. Niyə bu qədər beynimizi yorduq? 1071 3-ə də bölünür. Niyə? 1 üstə gəl 0, 1, üstə gəl 7, 8, üstə gəl 1, 9. Rəqəmlər cəmi 3-ə bölündüyü üçün 1071 də 3-ə tam bölünür. Burada heç görək o qədər fikirləşməzdik. Ona görə mürəkkəblər rahat şəkildə yaza bilərdik. 1159, bir də baxım 2, 7, 16. Bir də baxaq, 1159 cədvəldə varmı? 1159 yoxdur cədvəldə. Deməli, mürəkkəblərin içində olmalıdır 1159. 1159. Baxıram 2-yə bölünmür. Bəs niyə mürəkkəbdir? Bu 3-ə bölünmür. 2 3 5 7 9 16. 5-ə bölünmür. 7-yə bölünür. 45 45-in içində 6 dənə 7 42 yox, bölünmür. 13-ə 5 115-in içində 13 8 dənə yox, 9 dənə yox, 8 dənə. Başda ha 119-un içində 13 9 dənə. Bölünmür 13-ə. 17-yə 5. Gəl baxım. 1159 17-yə. 17-yə böləndə 60 42 102 13 39-un içində 17 bölünmür axı. 19-a 115-in içində 19 70 yox bu çox olur. 60 54 114 bu da bölünmür. 23-ə Biz bu niyə mürəkkəbdir? Tapcıq. 1159 böl 23. 115-in içində 23 yox, 5-də 9 23-ə bölünmür. Gəlin belə fikirləşək də. Elə bir ədəd olmalıdır ki, bir-birinə vuranda 9 olsun. 1159-a bölək.
19-a bayaq böldüm, bölmədim. 19-a bölə 115-in içində 19 6 dənə 60 o da 54. Hə? 114 1 19 19 1 dənə 61. Şükür tapdıq. Deməli 159 özünə və 1-ə bölməkdən əlavə 19-a və 61-ə də bölündüyü üçün ona görə mürəkkəb ədəddir. Bunlar vacib deyil ha, bunları eləməyə biz. Deyəsiz, birdən tapışıq dedim de, yox, sadəcə mən bunu sizin üçün edirəm ki, tam başa düşəsiniz, görəsəm də belə beyin açılışır da biraz, mənim özümə də maraqlı gəlir. 1165, baxaq 1165, 160-ın yerinə baxıram, 165 mürəkkəbdə baxan kimi biləm. Çünki sonu 5 ilə qıtardığı üçün bu ədəd özünə və 1-ə bölməkdən əlavə 5-ə də tam bölünür. Gəldik axırıncı 1201-ə. Baxaq cədvəldə var 1201. 1201 var. Deməli 1201 də sadədir. Axır ki 6-cı tapşırığı da bitirib qurtardıq. Sirək bunları keçək 7-ci tapşırığa. Biraz böyüdək səhifəmiz, yerimiz çox olsun. Biraz da böyüdüm. Lap biraz da böyüdək. Keçdik 7-yə. Buradan xətt çəkim. 7-dir ki, 2 sadə ədədin hasili sadə ədəd ola bilərmi? Cavabımız əlbəttə. Əlbəttə nədir? Ola bilməz. 100% ola bilməz. Çünki hər hansı 2 dənə sadə ədədi götürüb bir-birinə vursaq, 9 nədir? Lap 11. 2 dənə sadə ədədi bir-birinə vursaq, alınan cavab hər nədirsə, 77 olduğunu bilir ya, hər hansı 2 dənə sadə ədəddir. Vuruq, alınan cavab hər nədirsə, bu nədir? Bu vuruqlara tam bölünür. Düzdür. Demək, bu ədəd, bu alınan ədəd özünə və 1-ə bölünməkdən əlavə bu sadə ədədlərə də bölündüyü üçün artıq bu alınan cavab mürəkkəb ədəd olacaq. Çünki özünə və 1-ə bölünməkdən əlavə öz vuruqlarına da bölünür. Hansı ki, sadə ədədləri yazmışsınız. Cavabınızı əsaslandırmaq üçün bu formada başa saldıq. Çünki belə deyə bilərsiniz ki, əsaslandırma yazılı formada bu cür yaza bilərsiniz ki, 2 sadə ədədi bir-birinə vuranda alınan cavab özünə və 1-ə bölünməkdən əlavə öz vuruqlarına, yəni ki, həmin sadə ədədlərə də bölünəcəyi üçün bu ədəd mürəkkəb ədəd sayılır. Sadə ədəd ola bilməz. Keçdik 8-ə. Kubun dili 5 sm olarsa, onun həcmini göstərən ədədin sadə və ya mürəkkəb olduğunu aydınlaşdırın. Əlbəttə ki, mürəkkəbdir. Çünki bilirik ki, kubun həcminin düsturu və bərabərdir A kubudur. A kubu da ki, bunu 5-ci sinifdə keçmişiz. Yəni ki, A-nı 3 dəfə bir-birinə vurun deməkdir. Ona görə də, əgər kubun həcmini göstərən, təhzü tilini göstərən ölçü 5 sm olarsa, onun həcmi olacaq 5 vur 5 vur 5, yəni ki, 5-in kubu. Bunun da cavabı 125-ədir, heç cavabı tapmamış da bunun mürəkkəb ədəd olduğunu aydınlaşdırdıq. Niyə? Çünki bu 125 öz vuruğuna da bölünür. Özünə və 1-ə bölünməkdən əlavə 5-ə, 25-ə və s. ədədlərə də bölünə bilər. Və s. yox, yalnız 5-ə və 25-ə bölünür. Keçdiyi gənc mürəkkəbdir. B, 8-in B-si. Kvadratın tərəfi 7 desimetr, onun sahəsini göstərən ədədin sadə və mürəkkəb olduğunu aydınlaşdırın, mürəkkəbdir. Niyə? Çünki kvadratın da sahəsi 1, 2, S bərabərdir. A kvadratıdır. Bunu da 5-ci sinifdən keçmişiz. A kvadrat da A-nı özünə vurmaq deməkdir. Və kvadratın tərəfi 7-dirsə, onda bunun sahəsi nə olacaq? 7-nin kvadratı. Yəni ki, 7 vur 7. 7 vur 7-nin cavabı 49 edir və 49 mürəkkəbədir. Çünki özünə və 1-ə bölünməkdən əlavə, həmçinin öz vuruğuna da, yəni ki, 7-yə də bölünür. Mürəkkəb olduğunu aydınlaşdırdıq. 11-ci səhifə bitdi. Çox asan mövzudur. Çox uzun bir video dərs çəkildi, keçdi. Belə baxanda asan mövzuya görə. Amma biz çox ətraflı danışdıq. Yəni ki, bir səhifədə 8 tapşırıq mövzunu başa düşmək üçün yetərli olmaya bilərdi. Çünki 8 tapşırıq tez-tez yazsaydım ki, bu budur. Amma biz o 8 tapşırıq üzərində onun lap belə dərinliklərində getdik ki, bu mövzunu tam qavrayasız. Çünki tapşırıq azdır və mən bacardığım qədər mənim məqsədim burada mövzu izahıdır. Mənim məqsədim burada tapşırıqları buradan köçürüb getmək deyil. Elə şey olsaydı, elə birbaşa yazardım tez-tez tapşırıqlar, bu budur. Heç araşdırmazdım da oradakı. Ya əl kitabdan deyərdim ki, gedin kitaba baxın, sadə ədədlər cədvəlinə. Məsələn, 6-cı tapşırıqda. Sadələri köçürün, qalanları deməli mürəkkəbdir. Vəssalam. Amma biz aydınlaşdırırıq vurmanı, ya da salırıq bölməni, ya da salırıq kubun həcmini, kvadratın sahəsini və s. Hamısı haqqında ətrafı danışırıq. Və ümid edirəm ki, video dərs zamanı uzunca danışdığım zaman hər hansı bir xırda səhvim olmayıb. Əgər səhvim olubsa, üzrlü sayın və kommentlərdə bildirin. Kimin nə təklifinə şikayəti varsa kommentlərdə yaza bilər. Kommentlərdə fəal olun ki, video aktiv şəkildə digər abunəçilər üçün də görsənsin, digər şəxslər üçün də, yəni ki, üzə çıxsın YouTube-da.
və kanala abunə olmaq, zəng işarəsini basmağı unutmayın. Kanaldakı videolarda izləyəndə bəyənirsinizsə like etməyi, bəyənmirsinizsə unlike etməyi unutmayın. Diqqətinizə görə çox sağ olun. Sağ olun.